Dövlət Ətəlim stansiyası gəliş 2-3 yıllık arzuyum idi. Fotoaparatını koluma uşlapam görməyən idi. Özümə yakın, özüm kızıqqan sahabı olğanı üçün qıyınçılıq bir əməliyyatını özündə ötüb getdi. Mənim ismim Rozima Mahirə, aynı dəmdə Data Talim Stansiyası TMM kursu okulçusumam. Hazır, axırğı 3-cü aylıqdamız, xuda xaqlasa, yakında bizə imtihan olub ötədi. Data Talim Stansiyası gəliş 2-3 yıllık arzu imədi. Başta uşalış qiyin arzu bu tüyülgən bana. Onun üçün qandaydır bir adamda kabiliyyat buluşu gərək, intellekt buluşu gərək deyib, o liderim. Bir yerə gəlib, şunu düşündüm ki, insan özünü, bar kabiliyyatını yenə də yüksəltilişini düşünüb etdim. Şöyrə giyənimdən xursant mən, bərbir, nə desəm əkən, uğan bir arzu edir mənim üçün. Şöyrə gəlir, şu niyyətim əməl aşıqamdan məmnun mən. Başta giyəndə umumən qıyınçılıq görmədim. Çünki özümə SMM sahasına girib gəlişdən əldənəm. Instagramda video işləş, mənim bir postla yazışa qızı qarədim. Qarındaşlarım üçün, özüm üçün videola işləb bələlədim. Başta qıyınçılıqa uçuramadım. Ləkin fotosesiya boyunca masterclassda az genə qıyınçılıqlara uçuradım əməliyyatını bəcərişdə. Çünki ondan əldim umumən fotoaparatını koluma uçlapam görməyənədim. Ləkin özümə gərəkli faydalı məlumatlarını əməliyyatda kolla bilib, ürgənib aldım. Mən bir yerə yegən vaxtım özümünü Instagram səxifəmdə böləşib vardım yakınlarım bilən. Həmmə qızıqdı bir yerinin şəraitına, okuduçuların şətib təlim bərişinə, okuduçular niçik fayda alıb bilişinə köpçilik qızıqdı. Özümün səxifəmdə az-azdan bozam böləşib vardım, kimlərədir şöyrə gəlişinə səbəbci buldum, özümün okulçularımam şöyrə gəlib hazırlıqlarımda okuydular, görsəm xursant bulaman. Xulləs, mən şu vaxtda negativ eşitməgən mən, nə var od? Əksincə, mən fəqat yaxşı fikirlə, izahla eşitgən mən. Özümə yaqqan, özüm qızıqqan sahabı olğanı üçün qıyınçılıq bir əməliyyatını özündə ötüb getdi. Özümə faydalı məlumatla aldım, xuda xaqlasa. Şu nəsələni keləcəkdə özümü SMM sahasında sınav görgənində qollayman. Şu 3 ayın içində dım köp oldu. Birinci nəbətdə özümünü GN-im üçün Insta profil açıb, xuddu mama bloggerlərə oxşab, Instagram səxifəni yürüdüm. Videola işlədim, postla işlədim, bala tərbiyəsi haqqıda. Kiyin bir neçə kafe bilən həmkarlıqda işlək gördüm, tələbə buluşuma, okulçu buluşuma, buluşumdan taşqarı. Kontent yaratıb, plan düzüb, video qoyub, post qoyub, bir kafeyini, Instagramını yürütüb bərdim. Ən kətdə yutqum, şu SMM-dəgi, özümünü Instagram səhifəmi lifestyle bloggerləri oxşab yürütəsim gələri, ləkin məndə qorku, işansızlıq olar ədi, şu nərsəni yengib bilə yatırmam. Yəni, mən özümün Instagramımda, özümün həyatımı bilən bölüş bar yatırman, yakınlarım bilən. Yakınlarımam kursant bundan, özümə məmnun mən. Dirgənimdən ki, mən üçün en gərəklisi bu əməliyyat da oladı. Mən hər xil brendlə bilən işləyiş niyyətim var. Ola üçün kontent plan yaratıb, copywriterlik, video alış maharatlarımı göstərtib, mənim bir brendini rivajlandırıb, şuna xüsusa qoşub, biznes egələrinə fayda gəldiriş niyyətim var. Yəni, mən nəzəri məlumatlarını aldım, həmməsinə düşündüm. İndi şunu əməldə qollak görüş, mən əldimdə bitti də bu limon.